Ruslar Xankəndidə 50 şərti hədəfi vurub. Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti olaraq yerləşən Rusiya sülh məramlıları Xankəndidəki poligonda minatanla müasir döyüş aparmaq üçün yeni taktika hazırlayıb hərbi təlim keçiblər. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Təlim zamanı topçu ekipajları avtomobil gövdələrinə quraşdırılmış silahlardan dağlarda təbii maneələrin arxasında yerləşən hədəfləri atəşə tutub. Dağlıq ərazilərdəki minatanlar qısa müddətdə zirehli maşınları, canlı qüvvəni və düşmən mövqeylərini təqlid edən təxminən 50 hədəfi vurub.